Əgər hərarət, ayaqda ağrı və şişkinlik varsa xüsusilə diqqət olun. Bu problemə barmaq arası baxmaq sonda cərrahi müdaxilə ilə nəticələnir. İnnovativ damar və pediatriya mərkəzindən yüksək ixtisaslı flebolog cərrah İsmail Əsgərov studiyamızda olacaq. Bu dəfə sizə varikoz xəstəliyinin fəsadları olan tromboflebit, xroniki yara, qan axma kimi ağırlaşmalar zamanı ediləcək müalicə üsulları, həmçinin şəkərli diabetli xəstələrdə ayaqda varikoz xəstəliyi varsa nə vaxt müalicə olunmalıdır kimi suallarınıza cavab verəcək. İsti vanna qəbulu damarda problem yaradarmı? Ümumiyyətlə, damarın sağlamlığı üçün nələrə diqqət etməliyik? Bunların hamısını deyəcəyik.